15 may Beynəlxalq Ailə Günü. 15 may Birləşmiş Millətlər Təşkilatının qərarı ilə bütün dünyada Beynəlxalq Ailə Günü kimi qeyd olunur. Azərbaycanda ailə bütün zamanlarda cəmiyyətimizin ən müqəddəs təməl daşı hesab olunub. Ulu öndər Heydər Əliyev Azərbaycan ailəsi və onun problemlərini həmişə diqqətdə saxlayırdı. Bu münasibət indi dövlət başçımız İlham Əliyev tərəfindən həssaslıqla davam etdirilir. Azərbaycan ailəsi və onun problemlərini həmişə diqqətdə saxlayan Ulu Öndər Heydər Əliyev cəmiyyətdə qadınların rolunun artırılması, qadınlarla kişilər arasında bərabərliyin gerçəkləşdirilməsi, qadın ailə problemlərinin həlli istiqamətində də böyük işlər gördü. 1998-ci il yanvarın 14-də Azərbaycanda qadın problemləri üzrə Dövlət Komitəsi yaratdı. Bu məsələyə böyük əsaslıqla yanaşan Prezident İlham Əliyev 2006-cı il fevralın 6-sında Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin yaradılması haqqında sərəncam imzaladı. Ölkənin birinci xanımı Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevən ailə, qadın və uşaq məsələlərinə bu sahədə aktual problemlərə həssas münasibəti bunu bir daha təsdiq edir. Mehriban Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev Fondunun həyata keçirdiyi nəhəng proqram və layihələr ailələr üçün sözün əsl mənasına böyük dayaqdır. Diabetli uşaqlara ən yüksək qayğı, talismiyasız həyat naminə layihələri sönmüş ümidlərə işıq verir. Uşaq evləri və internet məktəblərinin inkişafı proqramın çərçivəsində görülən işlər də əslində Azərbaycan ailəsinin rifahına möhkəmlənməsinə xidmət edir. Mehriban Əliyevanın kimsəsiz uşaqlarla bağlı unudulmaz tədbirlərindən biri də onun təşəbbüs və dəstəyi ilə uşaq evlərinə tərbiyə alan yaşı 18-dən yuxarı olan qızlar üçün yaşayış binalarının tikilməsidir. Ailə, Azərbaycan dövləti, Azərbaycan cəmiyyəti üçün həmişə müqəddəsdir.